Məqalə Allahın ayı Məhərrəm, Aşura günü. Məqalənin müəllifi Mədinə İslam Universitetinin tələbəsi Fərhad Adayev. Mərhəmətli və rəhimli Allahın adı ilə bütün həmd və tərif aləmlər Rəbbi Allahadır. Onun qulu və elçisi olan Muhammədə, onun ailəsinə və sahabilərinə Allahın salavatı və salamı olsun. Sonra isə Məhərrəm ayı Hicri ilinin ilk ayı və haram aylardan biridir. Allah Teala buyurmuşdur, həqiqətən Allah yanında ayıların sayı 12-dir. Bunu da Allah göyləri və yeri yaratdığı gündə kitabı yazmışdır. Bunlardan 4-ü haram aylardır. Doğru din budur. Odur ki, bu aylarda özünüzə zülüm etməyin. Tövbə surəsi 36-cı ayə. Qurtubi, Allah ona rəhm etsin, demişdir. Allah Teala haram aylarını şərəfləndirmək üçün onları xüsusi qeyd etmiş və bu aylarda zülmü qadağan etmişdir. Baxmayaraq ki, zülüm hər zaman qadağandır. Təfsir əhlinin çoxu burayədədir. Yəni, bu 4 haram ayda özünüzə zülüm etməyin. İbn Abbasdan isə rəvayət olmuşdur ki, bu aylarda özünüzə zülm etməyin, yəni bu 12 ayda. Bu ayın fəzilətinə dəlillərdən biri də onun Allaha nisbət olmasıdır. Bu aya Allahın ayı Məhərrəm deyilir. Və əgər Allahın sifətlərindən olmayan, ondan ayrı olan bir məxluq Allaha izafə edilərsə, bu məxluqun fəzilətinə və şərəfinə dəlalət edir. Buna misal olaraq Allahın evi, Allahın dəvəsi və s. ifadələri göstərmək olar. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurmuşdur, həqiqətən zaman dövr edərək Allahın göyləri və yeri yaratdığı gündə olduğu formasına dönmüşdür. İl 12 aydan ibarətdir. Onlardan 4-ü haram aylardır. 3-ü ardıcıldır, Zilqadə, Zilhiccə və Məhərrəm və bir də Rəcəb. Buxari və Müslimdə keçən hədisdir. Həfiz ibn Kəsir, Allah ona rəhm etsin, demişdir. Haram ayları 4-dür. 3-ü ardıcıl, 1-i tək. Bu, həc və ümrə ibadətlərini etmək üçündür. Həc aylarından qabaq olan Zilqadə ayı haram edilmişdir ki, bu ayda müharibə etməsinlər. Zilhiccə haram edilmişdir, çünki bu ayda həc ibadəti ilə məşğul olurlar. Bundan sonraki Məhərrəm ayda haram edilmişdir ki, bu ayda həcdən öz uzaq yerlərinə əmin amanlıqla qayıda bilsinlər. İlin ortasında olan Rəcəb isə, Ərəb yarımadasının uzaq yerlərindən Kəbəni ziyarət edənlərin əmin amanlıqla gəlmələri və vətənlərinə dönmələri üçün haram edilmişdir. Həfiz ibn Rəcəb, Allah ona rəhm etsin, demişdir, alimlər haram aylardan hansının ən fəzilətli olmasında ixtilaf etmişdilər. Həsən və başqaları demişdir ki, bunlardan ən əfzəli Allahın ayı Məhərrəmdir. Sonrakı alimlərin bir hissəsi də bunu tərcih etmişdir. Məhərrəm ayında oruç tutmağın fəziləti. Məhərrəm ayının orucu Ramazan orucundan sonra ən əfzəl orucdur. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurmuşdur, Ramazandan sonra ən əfzəl oruc Allahın ayı Məhərrəmin orucudur. Fərzdən sonra ən əfzəl namaz isə gecə namazıdır. Müslimdə keçən hədisdir. İmam Nəvəvi, Allah ona rəhm etsin, demişdir. Əgər deyilsə ki, hədisdə gəlir ki, Ramazandan sonra ən əfzəl oruc Məhərrəm ayının orucudur, bəs Peyğəmbər sallallahu əleyhi və səlləm necə Şaban ayında Məhərrəmdən daha çox oruc tutardı? Cavab, ola bilər ki, Məhərrəmin fəzilətini yalnız həyatının sonunda bilmiş və ya bu ayda onun qarşısına səfər, xəstəlik kimi çox oruç tutmağa mane olan üzürlər çıxırdı. Səhih Müslimin şərhindən. Aşura orucunun fəziləti. Aşura Məhərrəm ayının 10-cu günüdür. Bu, Allahın Musanı və qövmünü xilas edib, Fironu və qövmünü isə batıraraq haqqı batil üzərində qalib etdiyi gündür. İbn Abbas rəvayət edir, Peyğəmbər sallallahu əleyhi və səlləm Mədinəyə gəldi və yahudilərin Aşura günü oruç tutduğunu gördü və onlara dedi, oruç tutduğunuz bugün nədir? Dedilər, bu əzəmətli bir gündür. Allah bugünə Musanı və qövmünü xilas etmiş, Fironu və qövmünü isə batırmışdır. Musa da bugünü Allaha şükür olaraq oruç tutmuşdur. Biz də bu gündə oruç tuturuq. Peyğəmbər sallallahu əleyhi və səlləm dedi, biz Musaya sizdən daha haqlı və daha yaxınıq. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bugün oruç tutdu və buna əmr etdi. Buxarıda və Müslimdə keçən hədisdir.
İbn Abbas, Allah ondan və atasından razı olsun, demişdir. Peyğəmbəri sallallahu aleyhi ve sellem, görmədim ki, hansısa günü başqalarına üstün tutub, o gün oruç tutmağı qəst etsin. Yalnız bu gün Aşura günü və bu aydan, yəni Ramazan ayı başqa. Buxarədə keçən hədisdir. Əbu Qatad Ənsarinin, Allah ona razı olsun, rəvayət etdiyi hədisdə deyilir. Peyğəmbər sallallahu aleyhi ve sellem Ərafa gününün orucu barədə soruşuldu və dedi, keçən və gələn ilin günahlarına kəfarədir. Və Aşura gününün orucu barədə soruşuldu və dedi, keçən ilin günahlarına kəfarədir. Müslimdə keçən hədisdir. Lakin burada nəzərdə tutulan kiçik günahlardır. İmam Nəvəvi, Allah ona rəhm etsin, demişdir. Daha düzgün və seçilmiş rəy odur ki, bütün kiçik günahlara kəffarə olur. Nəzərdə tutulan odur ki, bütün günahları bağışlanır. Böyük günahlardan başqa. Qazi İyad, Allah ona rəhm etsin, demişdir. Əhli sünnənin məzhəbi odur ki, hədislərdə zikr olunmuş bu bağışlanma böyük yox, kiçik günahlar üçündür. Böyük günahlar isə yalnız tövbə və ya Allah Təalənin rəhməti ilə bağışlanır. Aşura orucunun hökmü. Aşura orucu əvvəllər vacib olmuş, sonra isə Ramazan ayının orucu vacib edilmiş və Aşura orucu müstəhəb hökmündə qalmışdır. Buxari və Müslimin rəvayət etdiyi hədisdə belə deyilir. Peyğəmbər sallallahu aleyhi ve sellem Əslim qəbiləsindən bir kişiyə əmr etmişdir ki, insanlara elan etsin ki, kim yemək yemişsə, qalan günü oruc tutsun, kim yeməmişsə, orucunu tutsun, həqiqətən bu gün Aşura günüdür. Ayşə anamız Allah ondan razı olsun demişdir. Qureyş cahilliyə dövründə Aşura günü oruç tutardı və Peyğəmbər sallallahu aleyhi ve sellem də cahilliyədə o günü oruç tutardı. Mədinəyə gələndə də o gün oruç tutdu və bunu insanlara da əmr etdi. Ramazan fərz olunduqda isə Aşura günü tərk etdi və istəyən o gün oruç tutdu, istəyən də tərk etdi. Buxarədə və Müslimdə keçən hədisdir. Aşura günlə bərabər Məhərrəm ayının 9-cu günü də Təsuva günü oruç tutmaq müstəhəbdir. Abdullah ibn Abbas, Allah hər ikisindən razı olsun, belə rəvayət edir. Peyğəmbər sallallahu aleyhi ve sellem Aşura günü oruç tutub insanlara da bunu əmir edəndə dedilər. Ey Allahın elçisi, bu Yahudi və Nəsranilərin əzəmətləndirdiyi gündür. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi, İnşallah gələn il olsa 9-cu günü oruç tutarıq. Lakin gələn il gəlmədən Peyğəmbər sallallahu aleyhi ve sellem vəfat etdi. Müslimdə keçən hədisdir. Şafi, Əhməd, İshak və başqaları demişlər ki, Aşura günülə bərabər 9-cu günü də oruç tutmaq müstəhəbdir. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem Aşura günü oruç tutmuş, 9-cu gün oruç tutmağı isə niyyət etmişdir. Həfiz ibn Həcər, Allah ona rəhm etsin, gələn ilə qalsam 9-cu gün oruç tutacağam hədisinin şərhində demişdir. 9-cu günü oruç tutmağa niyyətlənməsinin mənası tək o günü yox, 9-cu günlə 10-cu günü bərabər tutmaqdır. Bu ya ehtiyat üçün, ya da ki, Yahudi və xristiyanlara müxalif olmaq üçündür və ikinci ehtimal daha düzgündür, Allah daha yaxşı bilir. Aşura orucunun 3 forması var. Birincisi, 9-cu, 10-cu və 11-ci günləri oruc tutmaq. Çünki bəzi rəvayətlərdə ondan bir gün əvvəl və bir gün sonra oruc tutun. Gəlmiş bu rəvayətə bəzi alimlər Həsən hökmü vermişdir. İkincisi, 9-cu və 10-cu günləri oruc tutmaq və səhih hədislərin çoxu buna dəlalət edir. Üçüncüsü, yalnız 10-cu günü oruc tutmaq, baxmayaraq ki, bəzi alimlər buna məhkuruh demişdir. Aşura matəmdirmi? Sonda qeyd edək ki, Aşura günü Hüseynin, Allah ona razı olsun, şəhid olduğu gündür. Əhl-i sünnə Hüseyni, Əhl-i beytin digər üzvlərini olduğu kimi sevir və onun cənnət əhlindən olduğuna şahidlik edir. Lakin bu münasibətlə xüsusi nəsə etmək, yemək bişirmək, qəbirləri ziyarət etmək, mərsə və ağı məclisləri keçirmək, özünü döymək, zəncirləmək və s. İslamda heç bir əsası olmayan xurafat və bidətlərdir. Hüseyndən öncə insanların ən şərəflisi Peyğəmbərimiz sallallahu aleyhi ve sellem vəfat etmiş, həmçin onun böyük sahabələri şəhid olmuşdur, Ömər, Osman, Əli və s. Ühüd döyüşündə nə qədər sahabə kafirlər tərəfindən öldürülüb, şəhid olmuşdur, Həmzə, Musa və s. Allah hamısından razı olsun, lakin dinimizdən olmadığına görə sahabələr və onlardan sonra gələn sələflərimiz bu böyük şəxsiyyətlər üçün matəm saxlamamış, ağlayıb ağı deməmiş, özlərini döyməklə Allahın onlara verdiyi əmanətə, sağlamlıqlarına xəyanət etməmiş və Peyğəmbərin sallallahu aleyhi ve sellem qadağan etdiyi
Cahiliyyə dövrünün əməllərinə olan bu bidətləri etməmişdilər. Peyğəmbər sallallahu əleyhi və səlləm əmsi Həmzənin şəhid olmasından sonra 7 il yaşamış, lakin bir dəfə də olsun bu əməlləri etməmişdir. Əksinə, Allahın qədərinə qarşı üsyan olduğuna görə ölü üçün səslə ağlamağı, dizləri döyüb, yaxanı cırmağı şiddətlə qadağan etmişdir. Şeyxülislam İbn Teymiyyə, Allah ona rəhmət etsin, demişdir. Zəlalət əhli aşı günü matəm edib, bu gündə ağlayır. Ağı deyir, kədərli qəsidələr oxuyur, rəvayətlər danışırlar və bu rəvayətlərin çoxu yalandır. Bu rəvayətlərdən doğru olanlar isə hüznü və təəssübkeşliyi təzələmək, İslam əhli arasında nifrət, müharibə və fitnələrin salınmasından başqa bir şey deyildir. Bu, həmçinin ötüb keçmişləri söyməyə və dünyada yalanın və fitnələrin çoxalmasına gətirib çıxarır. Sonda alimlər Rəbbi Allaha həmd olsun.